Bakıda fantastik qiymətə villalar satılır. Yeni Sabah az xəbər verir ki, bununla bağlı müxtəlif elan saytlarında məlumatlara rast gəlmək olar. Xüsusən də torpaq sahəsi daha geniş olan villaların qiyməti bahadır. Bu villalar lüks və dəbdəbəli şəraiti ilə digərlərindən seçilir. Məsələn, Nəsimi rayonunda yerləşən bu villanı satışa çıxaran sahibi 15 milyon manata evini alıcılara təklif edir. 36 sot torpağın içərisində tikilən villa 2 mərtəbədən 10 otaqdan ibarətdir. Tiblis prospekti yaxınlığında Avropa otelinin yanında yerləşən ev məşhur tikinti şirkəti tərəfindən dikilib. Bu villanın 12 ballıq zəlzələyə davamlı olduğu bildirilir. Evin 5 yataq otağı, böyük hovuzu, ofis və böyük zalı var. Villa başdan ayağa İtalyan mebeli ilə döşənib. Ev üçün barter qəbul edilmir və yalnız ciddi şəxslərin narahat etməsi xahiş olunur.